Bugün çox maraqlı hadisi oldu. İndi qrup yoldaşlarım, patok yoldaşlarım hamısı mənə sürpriz elədi. Ziplər figurları heç bilmiyorum, şahmatlardan tapdılar. Hər əsə özündən gətirib də gəldilər, sürprizlərlər. Gəl bizlə şahmat oynayaq, 3 ildə oxuyuruq. Maraqlı oldu təbii ki. Hamısı oynaya bilmirdi. Birinci örgətim ondan sonra oynadım, o tamam başqa. Şahmat mənim sanki özümü tapmağım yoldu. Nə qədər yorulsam da, nə qədər biraz desəm də, besəm də, yenə də gözəl bir şeydir. Kameraya baxım, yoxsa yox? Okey, kamera, okey. Mən şahmatçıyam, 6 qat Azərbaycan çempionu, 2 qat Avropa çempionu, dünya bülümün üçün mükafatçısı və indi milli komandada oynayıram. Hansı ki, şahmatda mən təslimimdə olduğu kimi həyatımda çox böyük yer tutur. Şahmat sadəcə mən, yəni ki, belə deyim, işim kimi baxmıram. O mənim ən sevdiyim işlərdən biridir, mənim hobim kimidir. Hobim olaraq mənim ən sevdiyim məşğuliyyətimdir yəni. Gülviyyə Fətəliyeva bizim gənc şahmatçıların içərisində ən perspektivlilərindən biridir. Hələ yeni yetmək yaşlarından mən Avropa, dünya və çempionatlarına bizim uşaqları, yəni 8 yaşından başlayan uşaqları apardıqda Gülviyyə daim onların siyahısında olub və daim də qabacı şahmatçılardan biri olub. Dəfələrlə Avropa və dünya çempionatlarında medallar alıb, əlbəttə Azərbaycanın fəxridir və son medalını 2 il bundan əvvəl Batumidə dünya çempionatında 18 yaşların çempionu oldu və bilirsiniz ki, 10 yaşda olmaq başqa bir şeydir. 18 yaşda artıq çox yetişmiş bir şahmatçıdır və 18 yaşlı qızların arasında çempion olmaq bu artıq o əlamətdir ki, bu şahmatçı böyük şahmata hazırdır və iştirak edə bilər. 2014-dəki təəssüf Bakıdadır, onu görsə bilməyəcəm. Hansı ki, birinci yer. Kuboklar, bu elə birinci 2010 Avropa çempionatına İranda, 2007 Avropa çempionatı, Batumi Dünya çempionatı Yunanistan. Bu da medallardı hansı ki ona. Burada isə mənim diplomlarım, bir də qəzetdə mənim haqqımda çıxan xəbərlərdir. İlk dəfə mənim haqqımda xəbər çıxmışdı. Sevimi. Bu isə dünya çempionatında ikinci yer tutanda, 10 yaşlarda çıxmışdı. Bu heç vaxt unutmadığım kartışkam 2004 ilk dəfə Avropa çempionatına gedəndə Antalya, 2010 Avropa çempionatı. Bilirəm ki, sənin uğurların bundan da çox olacaq. İnanıram ki, sən uğuru həm təhsildə qazana biləcəksən, həm də şahmatda. Amma birinci şahmatda yoxsa təhsil. Bilsin sənə, İnsanlar olur, deyir, mən musiqi oxumadan yaşaya bilmirəm. Mən bir deyir, kitab oxumadan, bir deyir, rəsmi çəkmədən. Mən də elə bir şeydir ki, yəni şahmat oynamadan yaşaya bilmirəm. Çünki insanın özünün tapdığı bir sahə olur. Onda çox insan elə olur ki, ömrünün axırını özünə tapamdır. Mənim üçün şansdır, mən tapa bilmişəm. Çünki onu sadəcə, dərs mənim üçün hədsiz önəmli bir şeydir. Dərs mənim özümü inkişaf etdirməyim üçün önəmlidir. Şahmat sadəcə mənim özümü tapdığım bir sahədir. Və inşallah gələcəkdə də bir şey istəyirəm ki, özümü tapdığım sahədə və mənim özümü irəlilədə biləcəyim sahə birləşsin. Yəni ki, dərsimlə mənim şahmatım. Hansı ki, indi də birləşdirməyə çalışıyorum. Onunla bir-birilərin çox kömək edilir. Sabah qruplarına keçəndən dərslərimiz daha da çətinləşir. O, biraz çətinlik çəkdirirəm ona görə. Adi qruplarda oxumaq da yaxşıdır. Amma məsəl üçün, sabah qruplarında hiss edirsən ki, sən o yöndə irəliləməyə başlayırsan. Yəni ki, İllə də sabah qruplarını oxudum, öz fakültədən məsəl üçün pedagoji oxuyuruq. Bu deməkdir ki, biz illə də müəllim olaraq, sən tərcüməçi olaraq da səni inkişaf elətdirirlər, müəllim olaraq da inkişaf elətdirirlər, səni menecer kimi də inkişaf elətdirirlər. Çünki o qədər tədbirlərə göndərirlər ki,
Məsəl üçün, o hər yöndə inkişaf elətdirirsən və artıq professional olmağa gedirsən öz. Bəli, bəli. Bundan başqa Ülviyə, mən bilirəm ki, öz dərsində də çox fəaldır, aktivdir və onu da qeyd edim ki, heç də bütün şahmatçılar belə deyir, bizim qarşımızdan keçib hamısı, bəziləri hətta məktəbdən uzaqlaşır. Və tək-tək şahmatçılar var ki, hər iki işi çox yüksək səviyyədə eləyə bilir. Ülviyə də məktəbi bitirib, ən aktiv tələbələrdən biridir və mən buna da inanıram. Çünki dərslərdə onu çox yaxından izləyirəm, hətta belə hiperaktiv bir qızdır. Ailəm müəllim ailəsidir. Yəni ki, onlar həm savada önəm verirlər, həm də şahmat əlbəttə ki. Mənim atam öz professordur. Ona görə hər şey yəni ki, təhsillə tutan anam müəllimə, əmlərim müəllim, yəni ki, babam müəllim. Ona görə olsa ki, təhsil yəni mən buraxmağa heç yerim mümkün olan bir şey. Ona görə daha çox onlar diqqəti pres edirlər ki, hər şey olsun təhsildə, daha çox özüm inkişaf elətdiyim təhsilində də yəni ki, şahmatla. Azərbaycanın gələcəyi kimi qiymətləndirirəm sabah qruplarını. Ona görə də əlbəttə ki, onlar vaxtlarının indiyəcən dəyərini bilirlər, qiymətini bilirlər ki, sabah qrupuna qədər gedib çıxıblar. Bundan sonra da dəyərini bilsələr, gələcəyin ən mükəmməl insanları kimi yetişə bilərlər. Ölkələrdə Türkiyə, Gürcistan, İran, Hindistan, Braziliya, Fransa, İtaliya. Bir dəfə fərqlənirlər olar. Əlbəttə, əlbəttə. Nəyə nəsələ yardımcı qalır olar? Axırıncı yarışımız komandaların Avropa çempionatı İslandiyanın Reykjavik şəhərində olmuşdu. Aslında Reykjavikdə çox məşhur bir yerdir ki, Fischer'in Spassky'nin tarixi maçı orada olubdu. Yəni ki, biz oraya getdik, şəkil çəkildik. Parlamentin ilk dəfə qurulduğu yerə getdik, çox maraqlıydı ora. Geyzələr vabşı maraqlıydı, hər 5 dəqiqədən bir orada partlayırdı vəşə. Mən ən çox sevdiyim şahmatçı da, yəni ki, Robert James Fischer'di. Onun oyunlarına baxanda sadəcə deyirsən ki, budur da, yəni ki, ən çox sevdiyim şahmatçı budur. Qəbrə Reykjavikdə doğru getdi. Kəşkə həyatda olandığını görə bilsəydim. Şahmatda əldə etdiyim uğurlar mənim təhsilimə çox pozitiv yansıyır. Sabah qruplarına keçdikdən sonra isə daha bir sanki həm şahmatda, həm təhsilimdə irəliləmə hiss olunur. Çünki sabah qrupları nəinki mənim təhsilimə, hətta şahmatıma da çox pozitiv təsir göstərir. Xaricdə artıq mən rahat ingiliscə özümü ifadə edə bilirəm. Bu da sabahın məndə olan təsiridir, belə deyim. Və buna görə mən çox sevinirəm ki, mənim sabah qruplarında oxuyaraq, daha bir səviyyə atlayaraq təhsilimlə şahmatı sintez edə bilmişəm. Və bu mənə hər şeydə çox kömək gedir. Şahmatı əvvəllər çox vaxt ayıra bilmirdim. Təhsilim də o qədər yaxşı idi, ancaq bu qədər bir-biri ilə bağlı ola bilmirdi. Olman əvəzində əlaqə qula bilmirdim. Ancaq sabaha keçdikdən sonra artıq bu sintezi, bu əlaqə tuta bilmişəm və bu əlaqəmə hər şeydə, həm təhsilimdə, həm şahmatla uğur qazanmağa kömək edir. Yaxşı ki, sabahdayam.